Bugünkü gündə oğlum şəhid olub, oğlumla fəxr edirəm. Vətən sağ olun. Ötən gün Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Göytəpə Sərhəd Dəstəsinin xidməti ərazisində sərhəd pozucuları ilə silahlı insident nəticəsində həlak olan Gizir Alimov Fərid Elçin oğlu Qubada dəfn olundu. Şəhid Gizir Fərid Alimov yaşadığı Quba rayonunun Güləzi kəndində torpağa tapşırıldı. Dəfn mərasimində Dövlət Sərhəd Xidmətinin və Quba rayon icra hakimiyyətinin rəsmiləri, rayon ictimaiyyətinin nümayəndələri iştirak etdi. Mərasimdə Fərid Alimovun xidməti uğurlarından danışıldı. Dövlət sərhədinin mühafizəsi uğrunda mətinlik və qəhrəmanlıq nümayiş etdirdiyi qeyd edildi. Alimov Fəridin qəhrəmanlığı da var, şücaəti də var. Qorxmadan üzbəüz gəlib silahlı qaçaq malçı ilə ona müqavimət göstərib. Amma biz onun qaçaq malçının güllələrin nəticəsində həlak olub. Mən bir şey sizə tam əminliklə deyə bilərəm ki, bizim şəhidlərimizin qanı yerdə qalmayıb. Necə ki, bu vaxta kimi qalmayıb, bundan sonra da qalmayacaq və əminəm ki, Fəridi qətlə yetirən cinayətkarlar öz layiqli cəzasını alacaqlar. Biz artıq rayonumuzda 49-cu şəhidimizi verdik. Ancaq duyuq ona görə ki, hamımız başımız uzaq duruq ona görə ki, vətən torpaqları azad oldu. Bu şəhidlərimiz hamısı şərəflidir ona görə ki, azad bir ordunun möhtərəm Ali Baş Komandanın rəhbərliyi ilə güc strukturlarının rəhbərliyində qəhrəman güc strukturlarının şücaəti nəticəsində o torpaqlarımız azad olub. Buna görə də hamımız qürurluyuq. Başınızı siz uca tutun ki, qəhrəman atasısınız, şəhid atasısınız. Şəhidin atası Elçin Alimov öz istəyi ilə hərb sənətini seçən Fəridin mehriban, ailəcanlı və vətənpərvər oğul olduğunu bildirdi. 7-8 il olardı işləməyi. Dağı yadımda deyil, hansı ildə gedib. 7-8 il olar işləməyi. Ailəlidir. Bir qızı var, bir qız övladı var. Çox mehriban, çox sadə. Fərid Alimov dəfn olunduqdan sonra dövlət bayrağımız şəhidin atası Elçin Alimova təqdim olundu. Daha sonra qəhrəman şəhidimizin ruhuna ehtiram əlaməti olaraq yaylım atəşi açıldı. Olur! Atəş! Olur! Atəş!